Qədim yurt yerlərimizdən biri Ağbaba. İrəvan göçə kimi gedə bilmədiyimiz onlarla tarixi mahallarımızdan biri. Hər addımında Qorqud dədənin izi olan, doğma ola ola bizə yadlaşdırılan, qürbətdə qalan Ağbaba. Eləni yaşa dağlar, gəlib baş-başa dağlar. Elimizdən ayrı tüşür, gördüyündə daşa dağlar. Bülbüllər yaza gəldi, ceyranlar düzə gəldi. Ev çiçdik, güvənmədik, başımıza qəzə gəldi. Ağbabadan Dəcəzdin düşən el oğullarımızdan biri Rusiyada məskunlaşmışdı. Oğlunun da yaxşı imkanı var idi. Demək, oğlu görür ki, kişi yaman dərddənir, kədərlənir, özünü yaxşı hiss eləmir. Və kişidən soruşur ki, ay dədə, sən nə istəyirsən? Deyir, görək, cahın var, cəlalın var, yeməyin, rahatlığın hər cürə. Deyir ki, mən ömrü boyu dağlarda yaşamışam. Oğlu da gedir buna bir 20 qoyun alır, bir at alır. Kişi 5 gün, 10 gün, 1 ay, 2 ay başını qatır. Amma oğlu görür ki, yox, bu kişi yenə dərddənir. Bir gün üstünü kəsir, dədə, indi nə olub? At dedin, at aldım. Otlaq dedim, otlaq sahə saldım, qoyun sürüsü deyirsən, qoyun sürüsü saldım. İndi nə istəyirsən? O deyir ki, bilirsən nə var? Bizim kəndin o üstündə qalaça var idi ha. Bax, o qalaçadan yaz başı duman süzülürdü, o dumandan mən istəyirəm. Dədə Qorqud nəfəsini təkcə yer-yurd adlarında yox, dilində, deyimlərində, adət-ənənələrində, mərasimlərində yaşadan qədim yurd yerlərindən biri idi Ağbaba Şörəyi Mahalı. İrəvan ağ olaydı, dörd yanı bağ olaydı, mən sevdiyim olan anası sağ olaydı. İrəvan barım barım, xoş gəldin mənim yarım. Qızınla bir bara var, gümüşünə bir yarım. Ələyəz ələmlidir, dört yanı qələmlidir. Ələyəzdən qız alan ürəyi vərəmlidir. Ələyəzin ucundan, bir nar götdüm xucundan. Doğma qardaş yad oldu el qızının ucundan. Gəlin deyər, hanı anam, başımdan aldılar balam. Qaynənə sənin anan, gəlin xoş gəldin, xoş gəldin. Gəlin deyər, hanı bacım, başımdan aldılar tacım. Baldızın olsun bacım, gəlin xoş gəldin, xoş gəldin. Gəlin deyər, hanı atam, onun yox, qoçaq atam, qaynatan sənin atam. Gəlin xoş gəldin, xoş gəldin. Anam xoş gəldin, xoş gəldin. Uzun tükə yolun olsun, lülən vaxmər doğun olsun, uzun oğlan yarın olsun, gəlin xoş gəldin, xoş gəldin. Ağbaba mahalında onlarla çox ünlü, bütün türk dünyasında məşhur olan sənətkarlar olur. Məsələn, 19-cu əsrdə yaşayıb yaratmış Aşıq Şenlik, Axsqalı onun ustadı, Xəstə Hasan onun ustadı Aşıq Nuru, Aşıq Şenliyin şagirdi Aşıq Nəsib, buna Kör Nəsib deyiblər, Güllübulaqlı, Aşıq Nəsibin şagirdi Aşıq İskəndər Ağbabalı sonuncu nümayəndə idi. İndi Aşıq İskəndərin yadigarı bir oğlu Fəxvurdu, Aşıq Fəxvurdu o ənənəni davam elətdirir. Ha çalışdıq, tapanmadıq kəmimi, silənmədik gözlərinin nəmini. Düyün düşmüş bu dünyanın qəmini bizdən sonra bizimkilər çəkəcək. Düz yozulmur yuxumuzun yozumu, bəndə deyən tanrımızın sözümü. Ağbabada bir ağacı düzümü bizdən sonra bizimkilər çəkəcək. Görməyəsən ucalandan aşını, yağır edər zirvələrin qaşını. Başımıza yerin göyün daşını bizdən sonra bizimkilər çəkəcək. Günlərimiz bir-birindən boyatdı. Qismətimiz gah ayıldı, gah yatdı.
Ölüm ki var, bu da bir cür həyatdı. Bizdən sonra bizimkilər çəkəcək. Axska haqqında belə bir bayatı var. Deyir ki, Axska gül idi getdi, bir şeydə bülbül idi getdi. Söyləyin Sultan Mahmud'a İstanbul kilidi getdi. İstanbulun kilidi Salih Axska. Axska birbaşa Anadolu'nun Ağbaba ilə, Şörəy ilə həm ticarət, həm qohumluq əlaqələrində bizim nənələrimizin, babalarımızın çoxusu Axskalı idi. Axskanın müxtəlif rakətlərindən idi. Axskanın özü 5 rayona həyat edirdi. İlindinin özündə də o Cavaxeti adlanır, o rayonlar durur. Və bizim cəmaat doğranı, məsələn, Aspinza indi deyirlər, elə bizim cəmaat Əsmincə deyirdi. Axırçələk deyirdilər, Axska deyirdilər. Və bax, bütün o xalqın məşəqqətləri orada əks olunub. Aşıq ədəbiyyatında əks olunub. Aşıq Şeniyin məşhur 93 qoçaqlaması məhz o erməni zülmünə, Rus zülmünə qarşı yönəlmişdi. Yeyilməyən uşağı da İki balaca parmaqlarını başpa bir-birinə bağlayırlar. Ay çilə balam, atın qəm çilə balam. İndi səni deyirəm, qüstün açıla bala. Gecə çoban çağırırlar, çoban gəl, bir dəvə fətir pişirib verirlər, mənim uşağım yerimir. Gəl bu uşağın çiləsini, qara qatını kəs bıçağına. Ay çilə qardaş, atın qəm çilə qardaş. Sən gədi uşağının ayağını açdın qıçını, ürəyən açıla qardaş. Nanaylar ən çox o Qarsa yaxın ərazilər üçün xarakterik bir janırdı. Özdə əsasən nişanda, toyda, bəzən də yığınaqlarda, çox vaxt da Novruz bayramı qabağı oxunardı. Söz yoxdur ki, məsələn, Xınalı adlı bir nanay sırf elə bil ki, Ağbabanın emblemidir. Ay xınalı, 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 səni ya bəy xanalı, xınalı, Ağbabıya xan gələ, xınalı, qonaq ola xəncələ, xınalı, sən bir bəyin qızısan, xınalı, yar-yarına təncələ, xınalı, ay xınalı, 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 səni ya bəy xanalı, xınalı. Bu xınalı nanayında həm xınalı nəqaratı o ayıncı gücləndirir, həm də Ağbabanın adı çəkilir. Dədə Qorqud nəfəsini təkcə yer-yurd adlarında yox, dilində, deyimlərində, adət-ənənələrində, mərasimlərində yaşadan qədim yurd yerlərindən biri idi Ağbaba Şörəyi mahalı. İrəvan ağ olaydı, dörd yanı bağ olaydı, mən sevdiyim olan anası sağ olaydı. İrəvan barım-barım, xoş gəldin mənim yarım. Qızınla bir bara var, gümüşünə bir yarım. Ələyəz ələmlidir, dörd yanı qələmlidir. Ələyəzdən qız alan ürəyi vərəmlidir. Ələyəzin ucundan, bir nar götdüm xudundan. Doğma qardaş yad oldu el qızının ucundan. Gəlin deyər, hanı anam, başımdan aldılar balam. Qaynənə sənin anan, gəlin xoş gəldin, xoş gəldin. Gəlin deyər, hanı bacım, başımdan aldılar tacım. Badizin olsun bacım, gəlin xoş gəldin, xoş gəldin. Gəlin deyər, hanı atam, onun yox, qoçaq atam, qaynatan sənin atam. Gəlin xoş gəldin, xoş gəldin. Anam xoş gəldin, xoş gəldin. Uzun tükə yolun olsun, lülən vaxmər doğun olsun, uzun oğlan yarın olsun, gəlin xoş gəldin, xoş gəldin. Ağbabanın hər kəndində qalası olub. Var idi qalaçı, hər kəndin sökəndiyi dağda qalaçası vardı. Dastında xatırlanır Ağlağan dağı, yenə Ağbaba ərazisindədir Gürcüstandan, indiki Ermənistan ərazisində Ağlağan dağıdır və bizim bayatımıza da əks olunubdur. Elə mi Ağlağandır, Qararxaç Ağlağandır, gedək dərtli yanına görək kim Ağlağandır. Və o Ağlağan dağı böyük yaylaq yeridir ki, oradan deyək o qara çöpdən üzübəri, bütün borçalı illəri, Qazaxdan üzübəri, Bu tərəfdə deyək, Türk ərəsinin hamura yaylağa gəlirlərmiş. Urancaq yaylaq yeridir, Ağlağan. Dədə Qorqudda çox açıq-aşkar xatırlanır. Dədə Qorqudda Göhçə də xatırlanır. İndiki, deyək ki, Qərb Azərbaycanda indiki Ermənistanla Çıldır ərazisində Göydağ adı ilə çox məşhur. Həm dağ var, həm Dədə Qorqudda xatırlanan Qaradərə var orada. Sonra cızıqlar,
Dədə Qorqudda ən etnik hallardan biri bizi bağlayan ora, ümumiyyətlə Azərbaycan türklərini Qafqaza bağlayan ən ümumi hallardan biri cızıqlardır. Cızıqlar Amasyaronun yaxınında, yəni Ağbabada, Axska Gümrü yolunun sol tərəfində kənd və qala vardı. Cızıqlar qalası, onun ətəyində Cızıqlar kəndi. Əhalisi 1878 İncil də oradan çıxarılıb, Türkiyədən gələn erməniləri yerləşdiriblər. Dinç buraxmır məni yazmadıqlarım, şirin yuxularım ərşə çəkilib. Arzular içində itibdir başım, torpağım göyərib, taşım göyərib. Məni dinç buraxmır yazmadıqlarım, aylarım dolanır, illərim ötür. Niyəsə, harasa, hey tələsirəm, illər sətir-sətir varağa keçir. Məni dinç buraxmır yazmadıqlarım, havadan bərəkət qoxusu gəlir. Alışır çırağım, sönür çırağım, ay da şirin-şirin üzümə gülür. Məni dinç buraxmır yazmadıqlarım, el-obam qürbətdə qalıb. Vətən çiçəkləri saralıb, solub, anamın gözləri yollarda qalıb. Məni dinç buraxmır yazmadıqlarım. Oxçuoğlu, Qaraçanta, Təpəköy, Çibinli kimi onlarla bir-birindən ağır elləri olan Ağbabada indi barmaqla sayılan qədər az erməni yaşayır. Bu təbiidir. Gəlmələr o doğma torpaqlarımızda yaşaya bilməyəcəklər. O yurtların qədər qiymətini onların əzalı övlətləri bilər. Zaman gələcək, bugün ağ yuxlarımıza dönən Qorqud soraqlı Ağbabamızda Qorqudun nəvələri köhnə yurt yerlərində yeni yurtlar salacaq. Baba ocaqlarını yandıracaq, ata evlərini şeyləndirəcəklər. Biz də sizdən yeni yurt yerlərində görüşmək ümidi ilə ayrılırıq. Əzinəm ey ağ babıya, yol gedir ağ babıya, gün o gün olsun ki, qayda qalq babıya.